Hörmətli cənab prezident, hörmətli qonaqlar, xanımlar və cənablar, bir daha cənab prezident, sizi Azərbaycanda səmimiyyətlə salamlayıram. Azərbaycana xoş gəlmisiniz. Əminəm ki, sizin səfəriniz İran-Azərbaycan dostluq, qardaşlıq münasibətlərinin inkişafına öz dəyərli töhfəsini verəcək. Xalqlarımız əsrlər boyu mehribanlıq, qardaşlıq şəraitində yaşayır. Bugün bu möhkəm təməl üzərində dövlətlər arası münasibətlərimiz inkişaf edir. İran prezidentinin Azərbaycana rəsmi səfəri əlaqələrimizin yüksək səviyyədə olmasının təzahürüdür. Bugün apardığımız danışıqlar və fikir mübadiləsi əsnasında bir çox önəmli məsələlər haqqında söhbət etdik, öz fikirlərimizi bildirdik. Bir daha İran-Azərbaycan strateji münasibətlərini təsdiqlədik. Biz bütün məsələlərdə səmimi şərait əsnasında öz fikirlərimizi bildirmişik və əsas məsələ ondan ibarətdir ki, hər iki tərəf İran-Azərbaycan əlaqələrinin inkişafına çalışmalıdır və çalışır. Və hörmətli prezidentin böyük heyətlə Azərbaycana gəlməsi və bugün bir çox önəmli sənədlərin imzalanması, o cümlədən prezidentlər səviyyəsində imzalanmış sənəd bir daha bizim xoş niyyətimizi göstərir. Onu göstərir ki, biz bütün istiqamətlər üzrə bir-birimizə daha yaxın olmağa çalışırıq. Biz ənənəvi olaraq beynəlxalq təşkilatlar çərçivəsində bir-birimizi dəstəkləyirik. Bu barədə bugün də fikir mübadiləsi aparıldı və gələcək birgə əməkdaşlıq çərçivələri müzakirə edildi. İstər BMT olsun, İslam Əməkdaşlıq Təşkilatı, EKO, Qoşulmama Hərəkatı, digər təşkilatlar çərçivəsində daim bizim nümayəndələrimiz bir-birinin yanındadır. Biz bugün geniş gündəlik əsasında fəaliyyət göstəririk. Burada həm regional təhlükəsizlik məsələləri önəmli rol oynayır. Bu barədə fikir mübadiləsi aparılmışdır. Eyni zamanda çox tərəfli əməkdaşlıq üçün gözəl şərait var. Təbii olaraq bizim ticarət əlaqələrimizin inkişafı ilə bağlı konkret göstərişlər verildi. Nümayəndə heyətlərin iştirakı ilə keçirilən görüş də çox məhsuldar olmuşdur. Birinci mərhələdə hörmətli prezidentlə təkbətək və məhdud tərkibdəki görüş əsnasında fikir mübadiləsi aparılmışdır. Yəni məramımız birdir, məqsədimiz birdir. İran-Azərbaycan dövlətlər arası əlaqələrini yüksək səviyyə qaldırmaqdır. Və bunun üçün, yenə də deyirəm, müvafiq göstərişlər verildi və əminəm ki, bu göstərişlər yerinə yetiriləcək. Prezidentin səfərinə qədər çox fəal təmaslar həyata keçirilirdi. Yüksək vəzifəli şəxslər qarşılıqlı səfərlər edirdi. Həm prezidentin səfərinə hazırlıq məqsədi ilə eyni zamanda konkret layihələrin icrası üçün. Və bütün bu işlərdə əməyi olan vəzifəli şəxslərə öz təşəkkürümü bildirmək istəyirəm. Səfər doğrudan da çox yaxşı hazırlanıb, çox yaxşı sənədlər ərsəyə gəlib və qəbul edilmiş qərarlar əminəm ki, bizim əlaqələrimizi uzun illər bundan sonra yüksələn xətlə aparacaq. Biz bugün təbii olaraq üçtərəfli əməkdaşlıq layihələrini geniş müzakirə etdik. Onların arasında təbii olaraq Şimal-Cənub nəqliyyat dəhlizi xüsusi yer tutur. Bu layihə, bütün bu layihədə iştirak edən ölkələr üçün çox böyük səmərə gətirəcək, böyük fayda verəcək. Azərbaycan öz ərazisində bu nəqliyyat dəhlizinin fəaliyyəti üçün bütün lazımi infrastruktur layihələrini həyata keçirib. Hal-hazırda biz sadəcə olaraq artacaq yükləri nəzərə alaraq öz nəqliyyat imkanlarımızı və infrastrukturumuzu genişləndiririk. İstər dəniz limanı olsun, dəmir yolu olsun, avtomobil nəqliyyatı olsun, bütün bu istiqamətlər üzrə gözlənilən böyük yük həcmlərini qəbul etmək və ötürmək üçün biz böyük sərmayə qoyuluşu layihələrinə başlamışıq. Biz eyni zamanda bugün humanitar sahədə, mədəniyyət sahəsində ənənəvi dostluq əlaqələrinin davam etdirilməsi üçün konkret göstərişlər verdik. Müəyyən etdik ki, sonuncu qarşılıqlı mədəniyyət günləri 8 il bundan əvvəl keçirilmişdir. Və birgə qərar əsasında yaxın gələcəkdə qarşılıqlı mədəniyyət günləri keçiriləcək. Xalqlarımızın tarixi ortaqdır. Mədəniyyətimiz də ortaqdır. Biz əsrlər boyu bir məkanda yaşamışıq. Bir dövlət çərçivəsində yaşamışıq. Yəni qohumluq əlaqələri də çox genişdir. Bugün iki müstəqil dövlət kimi biz bizim bölgəmizdə önəmli rol oynayırıq və bölgə məsələlərinin bölgə ölkələri tərəfindən həll olunması da hər iki tərəfin fikridir və siyasətidir. Mən heç şübhə etmirəm ki, bu səfər bizim münasibətlərimizin inkişafında çox önəmli rol oynayacaq. Biz Prezident Pezeşkiyanı səbirsizliklə gözləyirdik. Çox təəssüf edirik ki, bir neçə gün bundan əvvəl İranda baş vermiş faciə insan itkiləri ilə nəticələndi. Bir daha qardaş İran xalqına baş sağlığı veririk. Allah həlak olanlara rəhmət eləsin, yaralanlara Allah şəfa versin. Və bu faciəyə baxmayaraq Prezident Pezeşkiyan öz səfərini Azərbaycana gerçəkləşdirir. Biz bunu çox yüksək qiymətləndiririk. Və Allah xalqlarımızı bu bəlalardan qorusun. Həmişə bizim bölgəmizdə sülh olsun, əmin-əmanlıq olsun və hər iki ölkə bu istiqamətdə öz səylərini göstərəcək. Hər halda iki tərəfli formatda bölgədəki vəziyyət, sülhün dayanıqlı olması, əmin-əmanlığın təmin edilməsi, ölkələrin suverenliyi, ərazi bütövlüyü, ölkələrin daxili işlərinə qarışmama kimi prinsiplərdə üstün tutuldu. Mən yenə də Prezident Pezeşkiyana xoş gəlmişsiniz deyirəm. Mənim dəvətimi qəbul edib Azərbaycana səfər etdiyi üçün təşəkkürümü bildirmək istəyirəm və onunla birlikdə gələn bütün qonaqlarımıza da xoş gəlmişsiniz deyirəm. Əminəm ki, səfəriniz uğurlu olacaq, nəticələr də çox gözəl olacaq. Sağ olun.